ki pouch'umda olan pouch deyəndə kəmərində olan ləvazimatlar haqqında. Deməli sağdan başlayaq inşallah. Öləcəkdir bu heç. Yenə qəşəng mənim sevdiyim Milwaukee çəkici. Özətdə şey var, daçası yoxdur. Bütün şeyi vibrasiyası bura verir. Ona görə qəşəng. Burasında da maqneti var. İsmar zad götürmək üçün. Baba sevdiğim şeydi bu, en sevdiğim demek olar ki. Da bu bir. İkincisi ne de aç ki nese mişarla işleyende, mismarla işleyende göz ve değmesin. Plasmas da adeten tahta şeylerinden kömelirdi böyle diyeyim. Demirden zaten kömelirse yok. Sonra da burada şimdi kurtardım. Measure tape ve metre. İnçlerden de, inçlerden, fitlerden de, santimetreden de istifade edilir burada ama aksi çok halda inçlerden, fitlerden. Sonra glazing bar, Azerbaycan'da bilmiyorum adı nedir bunun. Mismar çıkardım ağa, mesela reyka çıkardım ağa, ne bileyim çok şey, çok udobnu bir şeydi. Köyüne kurumuş kleyleri çıkardım ağa. Çok rahat bir şeydi, kaşımak için, böyle yani eleme için. Ümumiyyətlə pəncərə işində, pəncərə, şüşə, taxta, maxta işində bu çox istifadə olunan bir şeydir. Burada mənim karandaşlarım. Yaşıl rəngdə, qara rəngdə. Evet, sonra mənim, biz burada bunu, buna deyirik, strupçina. The hooks. Evet. Belə məsələn taxta arasına qoyuldu. Sıxırsan, sənə lazım o taxı göydən məsəl üçün də orada taxta var da yuxarıda. O taxtanı məsələn bir-birinə sıxmaq üçün bunu taxılır taxta buradan, taxta buradan. Başlayırsan sıxmağa, sonra onu saxlayır, sonra rahat mismarları vurursan. So, bu da bizim divoltumuz. Bir dənə də divolt. Burada nə qaldı mənim? Bir dənə də bıçaq. Divolt bıçağı, bıçağı da heç də bıçaq, yəni bu fərqi yoxdur, hansı sahə olur olsun. Bıçaq nömrə bir şeydir. Hər şeydə istifadə olunan bir şey. Şək şək. Avələ bir şey. Bu bizim üçün çəkic. Kuvald, mini kuvald. Oda bax belə. Mən əlində olan, üstümdə olan daimi gəzdirdiyim ləvazimatlardan birileri bu bunlardanmış. Baxır işime elbette işimden asılıdır ama adeten ha bunlar hamısı mende olur. Beləsi bu batarya kaynandı. Ağırdı. Biz narahatdı da ama el ağırır. Bilen ki ağırır bir dəfə əyib saxlamağa. Vot. Ama yani moşlu bir şeydi. Burası da səs eləyir. Məsələn bak. Xortlanır batarya kaynan olduğuna görə belə gözləməlisən buranda. Ama bu hava inandı. Orada transformer mi? Ne bileyim ne de o. Hava veren de kardeşi. Ama bununla işleyen de bu mesela ses eləmir. Bu görsen. Elə prosto pık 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 edirsen tap batarap gelir sırası. Misal üçün de. Koydun. Sesi gelmir. Ama bu koyursan ses eşlisin. Ancak böyle. Tap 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 tap. Böyle bir şey. Peki mişar. Milwaukee mişarı. Batarya kaynandı. Balaca mişardı. Böyle koyu böyle bu. Mesela bu plywoodlar bir düzürük. Böyle pol eləyirik. Evet. Onları da yaxşı kəsmək üçün böyle ləzzetli bir tane böyle piyano. Sol axa için de olur. Sağ əlin için de olur. Güclü bir şeydi. Robot bir şeydi. Böyle geçen kəsir. Böyle koyarsan. Əla bir şeydir. Bu da clay, cooking silikon nəyə gedirsə getsin də, yəni bunu onunla vurursan, taxırsan belə, yəşən qandı. Belə iyi keçir bura. Məsələn bu bizim clay-i üzə bunu vurursan, məsələn qoydun. Taxta tapan da divarın arxasında məsələn taxtalar vurmaq üçün divara mismarla gerek taxta olsun da Dubai for taxta olsun Dubai for deyəcəm Azərbaycanda bilmirəm. Belə biri bu nazik burası divarın arxasında. Yəni bu elə oradakı. Bu şeyləri tapmaq üçün də var, elə qəşəng.
Elə bilirsən. Aha, qırmızı yanırsa deməli taxta oradadır. Məsələn, burada xətt var. Super bir şeydir. Yenə də kitaylar yəqin ki, eləyib onu kim eləyəcək. Oh, designer in USA. Designer yenə də.